Şəhərlərimiz, kəndlərimiz, qəsəbələrimiz inkişaf edir, yenidən qurma işləri görülür. Bugün Ramana qəsəbəsinə getsəniz tanımazsınız. Elə dünən Prezident İlham Əliyev Ramana qəsəbəsində görülən abadlıq işləri ilə tanış olub. Bugün əməkdaşlarımız Ramana qəsəbəsinin yeni siması ilə bağlı maraqlı reportaj izləyib. Hazırlayıb, izləyək. Ramana qəsəbəsinin girişində yerləşən Ramana qalası Abşeron memarlıq abidəsi üslubunda tikilib. Əhəmiyyətli memarlıq abidəsi hesab olunan qala dövlət tərəfindən qorunur. Divarlarının hündürlüyü 15 metr olan Ramana qalası 12-14-cü əsrdə qaya üzərində müdafiə məqsədi ilə tikilib. Şirvanşahlar dövləti dövründə qala qəsr kimi istifadə olunub. Hətta Babək, Nəsimi, Koroğlu filmlərinin müəyyən səhnələri bu qalada çəkilib. Ramanıda aparılan abadlıq, quruculuq, bərpa işlərindən biri də gördüyünüz bu xalçaçılıq müəssisəsində baş tutub. Belə ki, Ramanıda ilk dəfədir ki, xalçaçılıq müəssisəsi fəaliyyət göstərir. Məqsəd əhalinin məşğulluq səviyyəsinin artırılmasıdır. Qədim ənənələrimizə söykənən bu xalçaçılıq müəssisələrinin açılması bizim həm milli köklərimizi yaşatmaq, həm inkişaf elətdirmək, həm də yerli kadrların, gənc kadrların, yerli kadrların bu yəni iş yerlərinin təmini deməkdir. Xalça müəssisəsində 12 xalçaçılıq xanası fəaliyyət var. 24 nəfər işçinin burada çalışması nəzərdə tutulur. Ramanıda həyata keçirilən layihələrdən biri də vertikal bağçılıq layihəsidir. Layihənin məqsədi aztəminatlı ailələrin daha çox gəlir əldə etməsi və ailə təsərrüfatının inkişafına dəstək olmaqdır. İlk dəfə idi ki, Cənab Prezidentimizlə görüşümüz oldu, bizim həyətdə baş tutdu bu görüş. Cənab Prezidentimizə həyətimizdə olan vertikal bağlar haqqında məlumat verildi. Kəndimizdə hal-hazırda 20-yə yaxın vertikal bağlar mövcuddur. Bizim həyətimizdə olan vertikal bağlarda isə kahı, çiyələk, reyhan mövcuddur. Bizim planımız budur ki, 2-3 ay sonra bizim məhsullarımızı bazara çıxarıb gəlir əldə etməkdir. Hal-hazırda gəlir əldə etməmişik, yeni quraşdırılıb bu vertikal bağlar. Kanalizasiya sistemimiz yox idi. Onlar düzəldi, tüm kəndin hər bir yerinə kanalizasiya sistemi çəkildi. Kəndin haradasa bir 50% daş örtü iləndi. Əsasən də bizim ən çox kəndin istəyi odur ki, idman kompleksi olsun kənddə. Onda sağ olsun cənab prezidentimiz və bu işlərə görə də ona təşəkkür edirik. Bizim tarixi abidələrimiz ki, onlar ki, baxımsız vəziyyətdə idilər. Onlar bircə-bircə hamısı təmir olundu. Ramanının qədim abidələrindən olan Novruzqulu hamamı da əsaslı təmir olunub. Keçmişdə hamamda 4 quyu fəaliyyət göstərsə də, hazırda onlardan 3-ü mövcuddur. Ağcəl Əsgərli, Əli Ələkbərov, ATV Xəbər.